Ermənistan Baş Nazirliyi Nikol Paşinyanın məsləkdaşı Vaqif Xaçaturyan sırağa gün ölkənin yeni prezidenti seçilib. Seçilər seçilməz də radikal müxalifət onu aşağılayıb. Müxalif deputatlardan biri Xaçaturyan Paşinyanın yanında prezident işləyəcək şəklində ona kinayə edib. Yeni seçilən prezident Xaçaturyan isə son açıqlamalarında qonşu Azərbaycan və Türkiyə ilə dil tapmağın, dinc yanaşı yaşamağın vacibliyini xüsusi vurğulayıb. Əks halda Ermənistanın məhvə getdiyi haqda xəbərdarlıq edib. Hələ ki, məhz belədir. Kapitulyar ölkə uçsuma doğru gedir. Özlərini siyasi müxalifət adlandıran Qarabağ klanı daşınanlar, digər radikal faşist və revanşist üsullər bədbəxt erməni xalqının bəlalarının bitməsinə imkan vermirlər. Yeni bir fakta diqqət çəkək. Bir neçə gün öncə ölkənin 80 ziyalısı yazılı müraciət yayaraq hakimiyyəti Xankəndindəki uydurma parlamentin az öncə qəbul etdiyi dırnaq arası işğal olunmuş ərazilər haqqında qanunu dəstəkləməyə çağırıb. Bu da azmış kimi Ermənistan iqtidarına və ATƏT-in Minsk qrupu həmsədrlərindən danışıqların bərpa olunması, Azərbaycanın işğaldan azad etdiyi dırnaq arası arsaq ərazilərinin geri qaytarılması üçün təcili addımlar atmağı tələb edirlər. Ermənistanın sabiq prezidenti vaxtilə Qarabağ məsələsində Asuf obyektiv mövqe tutduğu üçün Qarabağ klanı tərəfindən hakimiyyətdən kənarlaşdırılmış Levonter Petrosyan məşhur müəlliflərini yerlə yeksan edir. Stat, əgər bu bəyanatı imzalayan ziyalılar Qarabağ məsələsinin kompromislər yolu ilə həll edilməsi tələbi ilə vaxtilə Ermənistan hakimiyyətinə açıq müraciət etməyi özlərində cəsarət tapsaydılar, xalqımız indi belə acınacaq vəziyyətdə olmazdı. Statın sonu. Xatırladaq ki, 44 günlük müharibədən sonra Levonter Petrosyan iki dəfə xalqına müraciət edərək Qarabağ qatarının artıq getdiyini, erməni toplumuna dənizdən dənizə Ermənistan, ölkədən ölkə Ermənistan iddialarından əl çəkməyin vaxtı çatdığını bildirib. Bu xüsusda erməni siyasi şərhçi Tevos Arşavyanın Armenia Report-dakı məqaləsindəki aşağıdakı sitatda diqqət çəkir. Hətta Ukraynadakı müharibə, dinc Ukrayna şəhərlərinin bombalanması belə bu ölkənin erməni icmasını öz tarixi vətənlərinə qayıtmağa təhrik etmədi. Təşkil erməni ölkəyə geri döndü, digərləri ya Ukraynanı müdafiə etmək üçün orada qaldılar, ya da fürsətdən istifadə edib Ukrayna sakinlərinə qapılarını açan Avropaya köçdülər. Sanksiyalar nəticəsində Rusiyada sosial-iqtisadi vəziyyətin pisləşməsi də dünyanın ən böyük erməni icmasını Ermənistana köçməyə sövq edəcəyinə ümid yoxdur. Sanksiyalar altında olan Rusiyada ermənilər üçün nə qədər çətin olsa da orada həyat yenə də Ermənistandaşından yaxşı olacaq. Bizdir bunu yazmaq ağrılıdır, amma bu faktdır. Stat bitdi. Bu da faktdır ki, 30 ildə ermənilər özlərinə bir dövlət qura bilməyiblər. Səbəbləri isə kifayət qədərdir. Əsas səbəbi isə əlbəttə ki, ermənilərin ümumiyyədək xalq olaraq xəstə təfəkkürdən, miyasum virusundan qurtula bilməmələrdir. Ən absurdu isə 30 ildə özünə dövlət qura bilməyən, Rusiyanın marionetinə çevrilən bir xalqın ikinci erməni dövləti qondarma arsaq xəyali ilə yaşamasıdır. Ermənilər nəhayət ki, anlamalıdırlar ki, onların yeganə xilas yolu artıq Rusiyə deyil, qonşu Azərbaycana və Türkiyəyə bağlıdır. Bu yola çıxmağın şərtləri isə çoxdan bəllidir.